إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Maidə surəsi 55-ci ayənin təfsiri haqqında. Maidə 55-də İnnəmə vəliyyukumullah və rəsuluhu və ləzina əmənun ləzina yuqimuna salat və yutuna zəkatə və hum rakiun. Yəni sizin dostunuz Allah, rəsulu və iman gətirənlər o kəslər ki namazı iqamə edirlər, doğru düzgün şəkildə qılırlar və müti şəkildə zəkat verirlər. Yəni, bəzilər bu ayəni gətirək deyirlər ki, rükuda zəkat verməyə dəlil gətirirlər və Əli radiyallahu anh rükuda zəkat verib. Yəni, bu ayədə buna heç bir dəlil yoxdur. Orada rakiun sözü keçir. Rakiun, yəni rükü edən mənasını da verir, amma rakiun müti mənasını da verir. Və ona görə bəzilər gətirir ki, bu Əli radiyallahu anh haqqındadır. Yəni, bu, biz deyirik ki, bu Əli radiyallahu anh haqqında deyil. Dəlilimiz nədir? Dəlilimiz odur ki, bu ayə cəmdə gəlir. İnnəmə valiyyukumullah. Sizin dostunuz. Sizin. Demədi sənin. Sizin dostunuz. İnnəmə valiyyukumullahu Allah və rəsuluhu, onun rəsulu və lədinə, əmənul lədinə. Və iman gətirənlər, o iman gətirənlər ki, namazı iqamə edərlər və yutunə zəkətə və zəkatı verərlər müti halda, Allaha boyun əyərək, müti şəkildə zəkatına verərlər. Deməli, bu hamısı cəmdə keçdi. Müəyyən bir insan haqqında keçmədi, fərdi şəkildə keçmədi. Və həmçinin onlar da etiqad edirlər ki, Əli radiyallahu anhunun malı yox idi o vaxtı. Dünyanı boşamış. Sonradan onun malı olub. O vaxtı onun malı yox idi. Və zəkat da malı olana verilir. Ən azı 83 qram qızıl miqdarında imkanı olmalıdır ki, bir insan zəkat verə bilsin. Və Əli radiyallahu anh da o vaxt yox idi. Və həmçinin biz etiqad edirik ki, Əli radiyallahu anh namazda yəni namazı xuşu şəkilində, müti şəkildə, doğru düzgün şəkildə qılanlardan biri olub. Və namazda rükudə əl uzadıq, yəni barmağından gəl, üzü götür, belə bir hərəkətlər. Namaza xələ gətirən hərəkətlərdən və Əli radiyallahu anh da belə artıq hərəkətlərdən uzaq olan bir insan olub. Və həmçinin dəlillərdən də bir də odur ki, əgər belə bir şey olsaydı, onda kasıb insanlara deyilərdi ki, rükü halında zəkat veriləcək məsciddə və ora gedin, rükalında zəkat görün. Yəni, belə bir şeydə heç vaxt gəlməyib, sabit olmayıb. İnnəməl müminunəl-ləzînə izə zükirəlləhu və cələt qulubuhum.